Malik məndə 100 hazırlıqlarına 100% zəmanət verir. Bu qeyri şəxsdir. Yəni bizə müraciət eləyibsə, qeydiyyatdan keçibsə və bizlə ili başa vurursa, bu şagird mütləq şəkildə qəbul olacaq və hətta yəni qəbul olma ayrı məsələ istədiyi ixtisasa qəbul olacaq. Yəni biz hər hansı bir universiteti seçək, oradan ən aşağı səviyyəli qəbullar gəlsin. Biz bunu eləmirik. Şagird ilk gələndə və eyni zamanda bayaq da qeyd elədim, xarakteri hansı ixtisasa uyğundursa ilk seçimimiz odur və onun üzərində yoğunlaşırıq, onun üzərində dayanırıq və şagirdə həmin qəbulun gəlməsi üçün çalışırıq. Yəni hər hansı bir qəbul gəlsin, bundan biz işimizi yekunlaşdıraq, biz belə bir şey təbii ki eləmirik. Şagirdin istəyi, potensialı, valideynin istəyi hansı istiqamət üzrədirsə, biz də o istiqamətdə qəbul gəlməsinə çalışırıq.